Hoş gördük aziz birinciler. Ümit varam ki, Azərbaycan dili dersini həvəslə gözləyirdiniz. Dersimiz başladı. Aziz uşaqlar, bu işarələrə harada rast gələ bilərik? Yəqin ki, deyəcəksiniz, yollarda bu işarələrə rast gələ bilərik. Mən inanıram ki, siz bu işarələrin mənasını da bilirsiniz. Gəlin, yadımıza salaq. Birinci işarə bizə xəbərdarlıq edir ki, qarşıda yol təmir olunur. İkinci işarə, yolda qaçmaq olmaz. Üçüncü işarə bizə məlumat verir ki, yeraltı keçiddən keçib yolu keçmək lazımdır. Dördüncü işarə qadağan işarəsidir. Yəni, bu yolda velosiped sürmək olmaz. Kitabımızın 37-ci səhifəsini açaq. A tapşırığı. Mətni oxuyun, suallara cavab verin. Mətni mənimlə bir yerdə oxuyaq, sonra mən sizə suallar verəcəm. Dağ yolunda. Biz ailəmizlə dağa gedirdik. Yolun kənarında bir işarə gördük. Atam maşını saxladı. Mən səbəbini soruşdum. O dedi, Samir, gərək ehtiyatlı olaq. Qayadan daşlar tökülə bilər. Əziz balalar, mətnin adı nə idi? Mətində hadisə harada təsvir olunmuşdu? Oğlanın adı nə idi? Ata niyə maşını saxladı? Sizcə, ata düzgün qərar vermişdi. İnanıram ki, suallarıma cavab verə biləcəksiniz. İndi isə mətnin aşağısında verilən sualları oxuyuram. Samirgil hara gedirdilər? Bəli, Samirgil dağa gedirdilər. Dağ yolunda hansı təhlükələr ola bilər? Yəqin ki, birini deyəcəksiniz, ata mətində o ifadəni işlədir. Qayadan daşlar tökülə bilər. Başqa hansı təhlükələr ola bilər? Elədir. Dağda sürüşmələr baş verə bilər. Yırtıcı heyvanlara rast gəlmək olar. Ona görə yollarda ehtiyatlı olmaq lazımdır. Əziz balalar, yəqin ki, indi bir tapşırığında verilən sualı tez yerinə yetirəcəksiniz. Sizcə yolun kənarında hansı işarə var idi? Uşaqlar, işarələrə baxın. Bəli, elədir. Ortadakı işarə yolun kənarında olub. Hansı işarədir? Bəli, bu işarə xəbərdarlıq işarəsidir ki, qayadan daşlar tökülə bilər. Əziz balalar, birinci və sonuncu işarələrə harada rast gəlmişsiniz? Bəli, elədir. Birinci işarələr yollarda, ən əsası maşın yollarında. Üçüncü işarə isə, yəqin ki, çimərliyə gedəndə bu işarəyə rast gəlmişsiniz. Qadağa işarəsidir ki, həmin yerdə çimmək olmaz. Əziz balalar, biz bugün kitabımızda söz boğçasında olan sözləri yenə söz xəzinəmizin söz boğçası sandığına yerləşdirəcəyik. Birinci söz qaya. Qaya sərt, möhkəm, böyük, iri daş parçasıdır. Təlimat isə bir şeyi həyata keçirtmək üçün qayda və üsullar müəyyən edən yazılı göstərişdir. Əziz balalar, C tapşırığında sual olunur. Samir atasından nə soruşdu? Həmin cümləni dəftərinizə köçürün. Samir atasından nə soruşdu? Deməli, biz verilən cümlələr içərisində sual cümləsini axtaracaq. Gəlin, cümlələri oxuyaq. Maşın xarab oldu. Elədir, bu nəqli cümlədir, çünki cümlənin sonunda nöqtə işarəsi qoyulub. Ata, niyə dayandın? Elədir, Samir atasından bu cümləni soruşdu. Ata, niyə dayandın? Bu yol təhlükəlidir. Yəqin ki, deyəcəksiniz, bu atanın verdiyi cavab idi. Əziz balalar, deməli, ata, niyə dayandın? Bu cümləni dəftərinizə köçürərsiniz. Uşaqlar, indi
İş defterinizi açın. 26. sayfa. A tapşırığını yerinə yetirəcəksiniz. A tapşırığında yazılıb. Sual cümlələri yazılan şarlar qırmızı, nəqli cümlələr yazılan şarları mavi rənglə boya. İnanıram ki, bu tapşırığı sərbəst yerinə yetirəcəksiniz. Və iş dəftərindən B tapşırığını sonra yerinə yetirək. Düz git, sağa dön işarəsini rənglə. Sizdə B tapşırığında bu işarələr verilib. Düz git, sağa dön. Gəlin işarələrə baxaq. İşarələr gördüyünüz kimi rəngsiz verilib. Siz onları rəngləməlisiniz. Birinci işarə nəyi bildirir? Elədir. Düz git. İkinci işarə nəyi bildirir? Düz git, sağa dön. Elədir. Üçüncü işarənin də gəlin mənasını deyək. Düz git, sola dön. Biz neçənci işarəni rəngləməliyik? Elədir. Biz ikinci işarəni rəngləməliyik. Əziz balalar, indi isə kitabda çi tapşırığını yerinə yetirək. Oxuyun, ardıcıllığa əməl etməklə işıq for şəkli çəkin. Uşaqlar, fikir verin, çi tapşırığının yanında yaradıcı iş yazılıb. Deməli, bu işi özünüz yerinə yetirəcəksiniz. Çərçivənin içərisində yazılan təlimatdır. Yəni, sizə yazılı şəkildə göstəriş verir ki, nə edəcəksiniz? Gəlin, oxuyun, siz də əməl edərsiniz. Birinci, vərəqdə düzbucaqlı çəkin. İki, düzbucaqlının içərisində 3 dairə çəkin. Yuxarıdakı dairəni qırmızı, ortadakı dairəni sarı, aşağıdakı dairəni isə yaşıl rəngləyin. İnanıram ki, hər biriniz bu tapşırığın öhdəsindən məharətlə gələcəksiniz və işıq for şəklini çəkəcəksiniz. Əziz balalar, biz bugün böyük və kiçik ki hərfinin hüsnxətt qaydasını öyrənəcəyik. Bu hərf necə yazılır, digər hərflərlə necə birləşir? Kitabınızın hüsnxətt hissəsində hüsnxətt olan hissəyə fikir verin. Ki hərfinin yazılışına və aşağıda verilən sözləri dəftərinizə köçürün və köçürərkən mütləq ki hərfinin digər hərflərlə birləşməsini siz də düzgün yerinə yetirin. Uşaqlar, indi isə siz iş dəftərində, mən isə yazı taxtasında böyük və kiçik ki hərflərini yazaq. Qələmlərinizi götürün. Uşaqlar, fikir verin. Kiçik ki hərfini necə yazmaq lazımdır? Əvvəl xətti çəkirik, mali xətti. Sonra isə kinin qalan elementlərini çəkib ki hərfini yazırıq. Uşaqlar, sətrin sonuna qədər davam etdirəcəksiniz. Böyük ki hərfini yazaq. Yəqin ki, siz də səliqəli, mali yazırsınız. Yazarkən hərflər arasında məsafəni qoymağı unutmayın. İş dəftərində qalan sözləri, kitab və kürdəmir sözlərini özünüz yazın. İndi isə iş dəftərində C tapşırığını yerinə yetirək. Uyğun durğu işarəsi əlavə etməklə cümlələri köçür. Əziz balalar, artıq siz hərflərin çoxunun yazılış formasını bilirsiniz. Hüsnxətt normalarına uyğun yazırsınız. Nəzərə alın ki, iş dəftərində bu cümlələr çap formasında verilib. Sözlər çap hərfləri ilə yazılıb. Siz isə yazarkən mütləq əl yazısı formasında yazacaqsınız. Cümləni əvvəlcə oxuyun. Müəyyən edin ki, bu cümlənin növü nədir? Yəni, sual cümləsidir, yoxsa nəqli cümlədir. Ondan sonra cümlənin sonunda müvafiq işarəni qoymağı da yaddan çıxartmayın. Gəlin, birinci cümləni mənlə bir yerdə oxuyaq. Kərim sənə nə aldı? Elədir, bu sual cümləsidir. Cümlənin sonunda sual işarəsini qoymalıyıq. Gəlin cümləni aşağıdakı sətrə yazaq. Kərim
Sənə. Uşaqlar, siz dəftərdə bilirəm ki, daha səliqəli yazırsınız. Nə aldı? Və sonda bir sual işarəsini qoyaq. Əziz bala, yazarkən çalışın. Kiçik hərflər eyni ölçüdə olsun. Hündür hərflər eyni ölçüdə olsun. Buna diqqət yetirin. Növbəti cümləni özünüz oxuyun, növünü müəyyən edin və aşağıdakı sətirdə yazın. Əziz balalar, dərsimiz bu qədər. Pandemiya dövrüdür. Üç qızıl qaydaya əməl etməyi heç zaman unutmayın. Maska taxın, ara məsafəsini saxlayın, tez-tez əllərinizi sabunla yuyun. Sağ olun, növbəti dərslərimizdə görüşənə qədər. Xoş gördük, əziz birinci sinif şagirdləri. Bugün sizinlə toplamanın digər üsulları mövzusunu davam etdirəcəyik. Zəhmət olmasa, dərsliklərinizi önünüzdə açaraq, ekrana diqqətlə baxırsınız və eyni zamanda dinləyirsiniz. İş dəftərləriniz də yanınızda olsun. Çünki işləyəcəyimiz bəzi tapşırıqlar iş dəftərindən olacaq. 5-ə tamamlamaq üçün üzərinə bir əlavə etmək lazımdır. Uşaqlar, 4-ün üzərinə 1 əlavə etsək, nəticədə 5 alarıq. Və gördüyümüz onluq xanada biz öncə 5-ə tamamlamağı öyrənməliyik. 4-ün üzərinə 1 gələndə 5 alacaq. Bəs bu onluq xanadan istifadə edərək, biz 10-a tamamlamanı necə yerinə getirərik? 7 ədədini 10-a tamamlamaq üçün üzərinə 3 əlavə etmək lazımdır. Uşaqlar, gördüyünüz kimi 5 onluq xanada yazdıq və daha sonra ikisini aşağıya yazdıq. Üstünə 3 əlavə etməklə biz onluq xananı, onluq kartı tamamlamış olduq. Dairələrin sayını 5-ə tamamlan və uyğun misalı yaz. Uşaqlar, onluq kartın birinci sətrində hər zaman 5 xana olur. İkinci sətrində də növbəti 5 xana olur ki, cəmi 10 olur. Biz bunu əvvəlki dərslərdən artıq öyrənmişik. 3-ün üzərinə 2 əlavə etməklə biz onu 5-ə tamamlayırıq. Daha sonra 2-nin üzərinə neçə əlavə etsək, 2-nin üstünə 3 dairə əlavə etsək, yenə də 5-liyi tamamlamış olduq. 1-in üzərinə, bəli, 4 əlavə etməklə biz 5-ə tamamlamış olduq. 4-ün üzərinə isə 1 əlavə etməliyik. 4-ün üzərinə 1 əlavə edərək 5 cavabını alırıq. İndi isə iş dəftərindən növbəti tapşırığı işləyəcəyik. Misalları 5-ə tamamlamaqla 5-ə qədər dairələri göy, qalanlarını isə qırmızı karandaşla rənglə. Uşaqlar, 5-ə qədər dairələrimiz göy olmalıdır. Digər dairələrimiz isə qırmızı karandaşla çəkiləcək. Baxın, birinci toplananımız 3-dür. 3-ün üzərinə 6 əlavə etməliyik. Biz dairələri çəkməyə başlasaq, 6 dairə çəkməliyik və başlayırıq sayaraq. 1, 2, 3, 4, 5, 6 dairə çəkirik. Buyurun, 5-ə tamamlamaq üçün 2 dairəmiz göy, digərləri isə qırmızı olmalıydı. Və onluq karta fikir versək, bizdə 9 cavabı alındı. Daha sonra 4-ün üstünə 2 əlavə etməliyik. Biz bilirik ki, 5-ə tamamlayana qədər göy dairələrdən, daha sonra isə qırmızı dairədən istifadə etməliyik. Buyurun, 6 cavabını aldıq. 2 üstə gəl 7 bərabərdir. Uşaqlar, 2-nin üzərinə 7 dairə əlavə etməklə misalın cavabını hesablamalıyıq. Diqqət etsək, burada 3 dairəmiz mavi olacaq, çünki biz öncə birinci sıradakı dairələri mavi rəngdə rəngləməliyik və 3-ünü bura yerləşdiririk, digər 4-ünü isə aşağı yerləşdiririk ki, onlar artıq qırmızı rəngdə olacaq. Və cavabımız olacaq 9. 1-in üstünə 6 əlavə etməliyik. 1-in üstünə 6 əlavə etmək üçün 6 dairə çəkməliyik. 6 dairədən birinci sətrə sığanlar mavi rəngli olacaqdır, digərləri isə qırmızı rəngli olmalıdır. Uşaqlar, bu tapşırıqda diqqət etdik ki, onluq kartlarımızın hər birində birinci sətirdə 5 xana vardır,
İkinci sətirdə də 5 xana vardır. Boş xanadakı ədədləri müəyyən edin. Uşaqlar, birin üstünə hansı ədədi gəlsə, cavabda 5 alarıq. Biz bunun üçün yenə də onluq karta müraciət edə bilərik. Siz onluq kartlar çəkərək bu misalları asanlıqla işləyə bilərsiniz. Bir onluq kart çəkirik və orada dairələrlə qeyd edə bilərik. Unutmayaq ki, hər zaman onluq kartın birinci sətrində 5, ikinci sətrində də 5 xana olur. Birin üstünə neçə gəlsək 5 alınar? Əlbəttə ki, 4 cavabı. 3-ün üzərinə? Bəli, 2 əlavə etməklə, 2-nin üzərinə isə 3 əlavə etməklə cavabı əldə etmiş oluruq. Toplananların birini 5-ə tamamlamaqla cəmi tapmaq olar. Uşaqlar, biz sizinlə 5-ə tamamlamağa aid misallar işlədik. İndi isə biz həmin üsuldan istifadə edərək ona tamamlamağa çalışacağıq. Bəs bunu necə etməliyik? Gəlin, onu da birgə öyrənək. Uşaqlar, diqqət edək, yenə bizə onluq kart verilmişdir. Və onluq kartımızda 4 və 3 sayda dairələr görürük. Biz həmin dairələrdən birini yerləşdiririk birinci sətrə. 4-ün üstünə 1-i əlavə edirik, cavabda 5 alırıq. 5-in üstünə 2 əlavə etdiyimizdə isə 7 əldə edə bilərik. Yəni, biz 3-ü səmərəli üsulla, asan üsulla 4-ün üstünə əlavə etdik. Bu işdə bizə onluq kart kömək etdi. 5-ə tamamlamaqla hesablayın. Yenə eyni qaydadan istifadə edərək 5-ə tamamlamaqla hesablaya bilərik. Baxın, uşaqlar, 4-ün üstünə 2-ni necə əlavə etmək olar? 4-ün üstünə öncə 1 gələrəm, 5-ə tamamlanar, daha sonra 1 də əlavə etsəm, cavabım 6 olacaq. 4 üstə gəl 1, aldım 5, 5-in üstünə də 1, 6, 3 üstə gəl 3. Uşaqlar, 3-ün üstünə 3-ü gəlmək üçün yenə də 3-ün üstünə öncə 2-ni əlavə edərəm, cavabda 5 alaram, 5-in üstünə 1 əlavə edərəm, 6. Biz ikinci toplananı 2 toplanan şəklində verdik. 3-ü üstünə 2 əlavə edərək onu 5-ə tamamladıq və 5-in üstünə 1 əlavə edərək cavabda 6 aldıq. 3-ün üstünə 4 əlavə edərkən 3-ün üstünə 2 gəlirəm və 2-ni əlavə etməklə 5-ə tamamlayıram, 5-in üstünə 2 əlavə etməklə 7-yə tamamlamış oluram. 4-ün üstünə 4-ü əlavə edərkən 4-ün üstünə öncə 1-i əlavə edəcəm, 5 alıram, 5-in üstünə 3 əlavə etdiyimdə isə 8 cavabını almış oluram. Ona tamamlamaq üçün neçə dairə çatmır? Uşaqlar, onluq karta diqqət edək. Onluq kartda əgər birinci sətir dolmuşsa, orada neçə dairə vardır? Doğrudur, orada 5 dairə vardır. 5 dairə vardır və 3-ü də aşağıda. Deməli, 8 dairəmiz var. 8-in üstünə 2 əlavə etsəm, 10 cavabını əldə edərəm. 5, 6. 6 dairəm vardır. 6 dairənin üstünə neçə dairə əlavə etməliyəm ki, onluq kartım tamamlansın? Gördüyünüz kimi, ikinci çərçivədə birinci sətir doludur, yəni 5 var artıq, növbəti olacaq 6. 6 dairənin üstünə neçə dairə əlavə etsəm, onluq kartım tamamlanar. 6 dairənin üstünə təbii ki, 4 boş xana vardırsa, 4 dairə əlavə etməliyəm. Çünki biz bilirik ki, onluq kartın içində 10 sayda dama vardır. 1 dairə vardırsa, deməli, mən birinci sətrə 4, ikinci sətrə 5 dairə əlavə etdim. Yəni, 9 dairə əlavə etməklə onluq kartımı tamamladım. Əziz birinci sinif şagirdləri, sizinlə daha bir dərsin sonuna gəldik. Ümid edirəm ki, bugün siz onluq kart üzərində 5-ə tamamlamanı, 10-a tamamlamanı mənimsədiniz. Bir daha dərslikdəki və iş dəftərindəki tapşırıqları nəzərdən keçirməyi unutmayın. Çünki təkrar biliyin anasıdır. Sağ olun, əzizlərim. Növbəti görüşlərə qədər. Salam, əziz uşaqlar. Bugünkü dərsimiz mahnı deyək, rəqs edək mövzusudur. Dərsliyimizin 28-ci, 29-cu səhifələrində bu məlumatla tanış ola bilərsiniz. Gəlin baxaq, 28-ci səhifədə hansı məlumatlar verilib? Bəli, burada saz və ney notları qarşılayırlar.
Gəlin biz də notları qarşılayaq. Gəlin sizinlə şəkildə gördüyümüz notların adlarını söyləyək. Do, re, mi, fa, sol, la, si. Əla uşaqlar. Biz tapşırığı yerinə yetirdik. Şəkildə gördüyümüz notların adlarını söylədik. İndi isə gəlin görək, melodiya bizə nə demək istəyir? Uşaqlar, bayramlarda siz nə edirsiniz? Uşaqlar, gəlin cavab verək. Bəli, cavablarınızı eşidirəm. Melodiya, sən də eşitdinmi? Uşaqlar bayramlarda mahnı oxuyurlar, şeir deyirlər və rəqs edirlər. Əla, bayramlarda çalıb oynayırlar, yallı gedirlər. Əziz uşaqlar, dərsliyimizin 29-cu səhifəsində biz uşaqların yallı getdiyini görə bilərik. İndi isə gəlin sizinlə yallı rəqsinin rəqs elementləri ilə tanış olaq. Yallı rəqsində insanlar bir-biri ilə əl-ələ tutub rəqs edirlər. Ən birinci gedən insana yallı başı deyirlər. O, yallını idarə edir. Hansı tərəfə getdiyini istiqamətləndirir. Uşaqlar, burada biz yana hərəkət etməliyik. Bir neçə addım irəli gedib, bir addım geri qayıdırıq. Geri qayıdarkən, dördüncü şəkildə gördüyümüz kimi ayağımızı qatdalayırıq. İndi isə şəkildəki uşaqların rəqsini izləyək. Burada biz birinci oğlanın əlindəki yaylığı görürük. Bu yaylığı daşıyan ilk rəqqas yallıbaşı adlanır və onun əlində yaylıq olur. İndi isə gəlin sizinlə yallı Azərbaycan xalq rəqsini izləyək. Yallı rəqsini izləyərkən rəqs etməyi unutmayın. Əziz uşaqlar, yallı rəqsi xoşunuza gəldi mi? İndi isə mahnı oxumaq vaxtıdır. Gəlin sizinlə keçilmiş dərslərimizdə öyrəndiyimiz mahnıları təkrarlayaq. Oktay Zülfiqarovun Sayıram Onacan mahnısını oxuyaq. Mən sayıram onacan, gəl qulağa sanacan. Mən sayıram onacan, gəl qulağa sanacan. Bax, bir iki bizimki, üç dörd olsun sizinki. Beş də bizə gələcək, geysin qızıl əlcək. Beş də bizə gələcək, geysin qızıl əlcək. Ana getmə heç yana. Uşaqlar, mahnını oxumazdan əvvəl mahnının ifa qaydalarını sizin yadınıza salmaq istəyirəm. Mahnını oxuyarkən dik durmaq lazımdır və yaxud dik oturmaq lazımdır. Nəfəsi burnumuzla alırıq, yavaş-yavaş ağzımızla veririk. İndi isə gəlin sizinlə Oktay Zülfiqarovun Do, Re, Mi, Fa, Sol, La, Si mahnısını oxuyaq. Musiqi məktəbinə gedir qardaşım mənim, ucadan çalır yenə, ağrımır başım mənim. Piyano çalır isi, do, re, mi, fa, sol, la, si, ağdüllərin nəğməsi, do, re, mi, fa, sol, la, si. Do, re, mi, fa, sol, la, si. Pencereimize konar nemli kuşlar, bir
solesi, ağdilerin nöğmesi, do re mi fa solesi, do re mi fa sol la si do. Əziz uşaqlar, öyrəndiyimiz mahnıları təkrarlamağı unutmayın. Bugünlük dərsimiz bitdi. Uşaqlar, özünüzü və yaxınlarınızı qoruyun. Əllərinizi tez-tez sabunla yuyun. Maskadan istifadə edin. Bilmədiklərinizi böyüklərdən soruşun. Sağ olun, hələlik.